Bugünkü bizim mövzumuz, müəllimlər, cümlə üzvləri ilə bağlı olan mövzudur. Əvvəlcə gəlin görəyin, təbii keçən dərsimizdə biz cümlə haqqında məlumat vermişdik. Cümlənin bitmiş bir fikir ifadə etməsi ilə bağlı məlumat vermişdik. Bu günlər isə həmin cümlənin üzvləri ilə bağlı sizə məlumat verəcəm. Cümlə üzvü əvvəlcə görək nədir? Yəni, biz nəyə cümlə üzvü deyirik? Cümlədəki hər hansı bir cümlə, yəni təbii ki, hər bir insan belə deyim, bir-birinə əlaqə saxlayanda nəyin vasitəsilə bir-birinə əlaqə saxlayırlar? Cümlələr vasitəsilə bir-birinə əlaqə saxlayırlar. Və bizim deyir ki, cümlədəki söz və ya söz birləşmələrinin bir-biri ilə həm məna cəhətdən, həm də qrammatik cəhətdən əlaqələnib müəyyən bir sintaktik suala cavab verməsi cümlə üzvüdür. Məsələn, bir dənə cümlə yazaq. Mən onun kitabını xeyli oxudum. Bir cümlə yazıram. Mən onun kitabını xeyli oxudum. Bir cümlə yazdım. Və bu cümlədə təbii ki, sözlər də var, söz birləşməsidir. Mən sözdür. Onun kitabını söz birləşməsidir. Xeyli sözdür, oxudum da sözdür. Deməli, bu bir cümlənin tərkibində həm söz, həm də söz birləşməsi var. İkisi də var. İndi nədir? Tərifdə bizə nədir? Deyir, cümlədəki, hər hansı bir cümlədəki sözün yaxud da söz birləşməsinin bir-biri ilə həm məna, həm də qrammatik cəhətdən əlaqələnib müəyyən bir sintaktik suala cavab verməsi cümlə üzvüdür. Mən onun kitabını xeyli oxudum, bir cümlədir. Və bu cümlənin tərkibində həm söz var, həm söz birləşməsi. İndi bu söz və söz birləşməsi bir-biri ilə həm məna, həm də qrammatik cəhətdən əlaqəyə girib müəyyən bir suala cavab verirsə, deməli, həmin bu sözlər, söz birləşmələri cümlə üzvü hesab olunacaq. Məsələn, mən onun kitabını xeyli oxudum cümləsində məna cəhətdən əlaqələnmə var. Əgər məna cəhətdən əlaqələnmə olmasaydı, biz bu cümlənin mahiyyətini başa düşə bilməzdik. Qrammatik cəhətdən də əlaqələnmə odur ki, mən oxudum. Qrammatik cəhətdən əlaqələnmə sintaktik əlaqələrdir. Yəni, uzlaşma, idarə, yanaşma əlaqəsi, eyni zamanda tabesizlik əlaqələri. Bunlar nəzərdə tutulur, qrammatik cəhətdən əlaqələnmə. Mən oxudum. Burada mənlə oxudum arasında uzlaşma əlaqəsi. Sonra onun kitabını, onunla kitabı arasında həm uzlaşma, həm idarə əlaqəsi. Xeyli oxudum, xeyli ilə oxudum arasında yanaşma əlaqəsi. Deməli, fikir versək görərik ki, cümlədəki söz və söz birləşmələri bir-birindən həm məna, həm də qrammatik cəhətdən əlaqəyə girib. Qrammatik cəhətdən əlaqələnmə, yenə də deyirəm, sintaktik əlaqələrdir. Sintaktik əlaqələr hansılardır? Uzlaşma, idarə, yanaşma, eyni zamanda tabesizlik əlaqəsi. Baxın, mən oxudum, uzlaşma əlaqəsi. Mübtədə ilə xəbər arasında uzlaşma əlaqəsi olur. Onun kitabı, üçüncü növdür, üçüncü növün arasında həm uzlaşma olur, həm idarə. Xeyli oxudum, xeyli ilə oxudum arasında isə yanaşma əlaqəsi var. Bir də kitabını oxudum. Kitabını oxudum. Burada da idarə əlaqəsi var. Çünki harada hal şəkilçisi varsa, orada da idarədir. Kitabındakı i-da hal şəkilçisi olduğuna görə idarə əlaqəsi var. Deməli, cümlədəki söz və söz birləşmələri bir-birinə həm məna cəhətdən, həm də qrammatik cəhətdən əlaqəyə girib, göründüyü kimi, və müəyyən bir sintaktik suala cavab verir. Oxudum, nə etdim? Fe'li xəbər etdim. Fe'li xəbər oldu. Fe'li xəbərin sualdır. Çünki sintaktik sual deyəndə cümlə üzvünün sualları nəzərdə tutulur. Kimi oxudum? Mən, mübtada. Nəyi oxudum? Onun kitabını, tamamlıq. Nə qədər oxudum? Xeyli, zərflik. Fikir verirsinizsə, bu cümlədəki söz birləşmələri müəyyən bir sintaktik suala cavab verir. Deməli, cümlədəki sözlər, söz birləşmələri bir-birindən həm məna, həm qrammatik cəhətdən əlaqəyə girib və hər biri də müəyyən bir sintaktik suala cavab verirsə, deməli, həmin bu cümlədəki sözlər, söz birləşmələri olacaq cümlə üzvləri. Yəni, hər hansı bir sözün, qısa konkret, yaxud da söz birləşməsinin cümlə üzvü olması üçün 3 tələb var. 1. Digər sözlərdən yaxud da söz birləşməsi ilə məna əlaqəsinə girməlidir. Eyni zamanda qrammatik əlaqəyə girməlidir, yəni sintaktik əlaqəyə.
Eyni zamanda məna və qrammatik cəhətdən əlaqəyə girdikdən sonra müəyyən bir sintaktik suala cavab verməlidir. Bu üç tələbin üçü də yerinə yetirilirsə, artıq həmin sözə, söz birləşməsinə mən cümlə üzvü deyə bilərəm. Baxın, mən onun kitabını xeyli oxudum cümləsindəki həm sözlər mən xeyli oxudum. Bunlar sözlərdir, onun kitabında söz birləşməsidir. Cümləsindəki həm sözlərin, həm də söz birləşməsinin bir-biri ilə məna cəhətdən əlaqəyə girib. Hardan bilib məna cəhətdən əlaqəyə girib? Bu cümləni oxuyanda bir məna verir. Yəni söhbətin nədən getdiyini biz biliriksə, deməli məna cəhətdən əlaqələnmə var ki, bilirik. Mən onun kitabını xeyli oxudum. Yəni söhbətin nədən getdiyini bilirik, düzdür? Deməli məna cəhətdən əlaqələnmə var. Qrammatik cəhətdən əlaqələnmə nədir? Sintaktik əlaqə. Mənlə oxudum arasında uzlaşma əlaqəsi, onun kitabı 3-cü növ olduğuna görə arasında həm uzlaşma, həm idarə əlaqəsi, xeylini oxudum arasında yanaşma əlaqəsi, kitabını oxudumda isə kitabını sözü ilə oxudum arasında idarə əlaqəsi. Deməli, həm də qrammatik cəhətdən əlaqələnmə var. Eyni zamanda bu sözlərin və söz birləşməsi müəyyən bir suala cavab verir. Oxudum, nə etdim? Kimi oxudum? Mən. Nəyi oxudum? Onun kitabını. Nə qədər oxudum? Xeyli. Hər biri də müəyyən bir sintaktik suala cavab verir. Deməli, bu cümlədəki həm sözlər, mən xeyli oxudum sözləri, həm də onun kitabı söz birləşməsi cümlə üzvləridir. Çünki o dediyim 3 tələbə cavab verdi. Həm məna cəhətdən əlaqələndi, həm qrammatik cəhətdən əlaqələndi, həm də suala cavab verdi. İndi baxın, buna belə deyim, əks bir dənə arqument də gətirək. Çünki tam aydın olsun deyə. Məsələn, deyirəm ki, bəli, Səftər kişi bizi ziyarət etdi. Bəli, Səftər kişi bizi ziyarət etdi. İndi baxın, bu cümlədə Səftər kişi bizi ziyarət etdi, bir də bəli sözlər var, düzdür? İndi bir şey deyim. Bəli, Səftər kişi bizi ziyarət etdi. Nə etdi? Ziyarət etdi. Baxın, bu cümlədəki həm söz olsun, istər söz birləşmə olsun, fərqi yoxdur. Bir-birinə məna cəhətdən əlaqələnib. Çünki bəli, Səftər kişi bizi ziyarət etdi deyəndə cümlədə bir məna var. Söhbətin nədən getdiyini bilirik. Söhbətin nədən getdiyini biliriksə, deməli orada məna cəhətdən əlaqələnmə var ki, bilirik. Qrammatik cəhətdən əlaqələnmədə Səftər kişi ziyarət etdi. Nə etdi? Ziyarət etdi. Xəbər. Kim ziyarət etdi? Səftər kişi mübtada. Deməli, mübtada ilə xəbər arasında uzlaşma əlaqəsi. Bizi ziyarət etdi kimi hal şəkilsizdə olduğuna görə bizi ilə ziyarət etdi arasında idarə əlaqəsi. Deməli, həm də qrammatik cəhətdən əlaqələnmə var. Eyni zamanda məna və qrammatik cəhətdən əlaqələnmə var və müəyyən bir sintaktik suala cavab verir. Ziyarət etdi, nə etdi? Nə etdi? Bu nə etdi sualına cavab verdi. Kim? Səftər kişi. Səftər kişi kim sualına cavab verdi? Kimi? Bizi. Bizi də kimi sualına cavab verdi. Deməli, müəyyən bir sintaktik suala cavab verdi. Həm məna cəhətdən əlaqələnmə oldu, Səftər kişi bizi ziyarət etdi. Həm məna cəhətdən əlaqələnmə oldu, həm qrammatik cəhətdən əlaqələnmə oldu, həm də müəyyən sintaktik suala cavab verdi. Deməli, Səftər kişi bizi ziyarət etdi sözləri, söz birləşmələri cümlə üzvüdür. Çünki həm məna cəhətdən bir-birindən məna cəhətdən əlaqələnmə var, həm bir-biri ilə qrammatik cəhətdən əlaqələnmə var, həm də hər biri müəyyən bir sintaktik suala cavab verir. Bəs, məsələn, bəli sözü burada cümlə üzvü hesab olunmayacaq. Niyə? Çünki bəli, Səftər kişi bizi ziyarət etdi dedikdə, bəli, söhbətin nədən getdiyini bilirik. Yəni, bəli ilə digər cümlə üzvləri arasında məna cəhətdən əlaqələnmə var. Amma qrammatik cəhətdən, yəni uzlaşma, idarə, yanaşma əlaqəsi isə bunların heç birisi olmur. Məhz ona görə, yəni qrammatik cəhətdən əlaqələnmə olmadığına görə, bəli sözün biz cümlə üzvü götürə bilmərik. Bəli sözün biz cümlə üzvü götürə bilmərik. Dedik axı, cümlə üzvü olmasına görə həm məna cəhətdən əlaqələnmə olmalıdır, həm qrammatik cəhətdən əlaqələnmə olmalıdır, həm də müəyyən bir sintaktik suala cavab verməlidir. Bu üç tələbdən hər hansı biri olmayanda artıq o cümlə üzvü hesab olunmaz.
Cümlə üzvü olması üçün 3 tələbin üçü də olmalıdır. Həm məna cəhətdən əlaqələnmə, həm qrammatik cəhətdən əlaqələnmə olmalıdır, həm də müəyyən sintaktik suala cavab verməlidir. Yaxud da məsələn, bəlinin yerinə yazaq. Sözün açığı. Səfdər kişi bizi ziyarət etdi. İndi burada da sözün açığı sözü digər cümlə üzvlərinə məna cəhətdən əlaqələnib. Çünki söhbətin nədən getdiyini bilirik. Sözün açığı səfdər kişi bizi ziyarət etdi. Amma qrammatik cəhətdən əlaqələnmə yoxdur. Çünki sözün açığı ara sözdür. Ara sözdə digər cümlə üzvlərindən qrammatik cəhətdən, yəni uzlaşma idarə yanaşma əlaqəsi cəhətdən əlaqələnmir deyə ara söz cümlə üzvü hesab olunmur. Məhz sözün açığı deməli digər cümlə üzvlərindən qrammatik cəhətdən əlaqələnmədiyinə görə biz ona belə deyim, biz ona cümlə üzvü deyə bilmərik. Çünki qrammatik cəhətdən əlaqələnmə yoxdur. Bu formada indi cümlə üzvləri ilə bağlı digər məlumatlar deyək. Deməli cümlənin 5 üzvü var. 1. Mübtəda. 2. Xəbər. 3. Tamamlıq. 4. Təyin. 5. Zərflik. Cümlənin 5 üzvü var. Mübtəda, xəbər, tamamlıq, təyin, zərflik. Mübtədanın altından 1 düz xətt, xəbərin altından 2 düz xətt, tamamlığın altından qırıq-qırıq xətt, təyinin altından dalğalı xətt, zərfliyin altından bir dalğalı, bir düz xətt çəkilir. İndi bu 5 cümlə üzvü 2 yerə bölünür. Baş üzvlər, ikinci dərəcəli üzvlər. Baş üzvlərimiz hansıdır? Mübtəda və xəbərdir. Baş üzvlərimiz mübtəda və xəbər. İkinci dərəcəli üzvlərimiz isə tamamlıq, təyin, zərflikdir. Deməli, ikinci dərəcəli üzvlərimiz hansılardır? Tamamlıqdır, təyindir, zərflikdir. İndi bir şey deyim. Məsələn, belə bir sual verək də özümüzə. Niyə görə mübtəda xəbərə baş üzv deyirlər? Niyə görə tamamlıq, təyin, zərfliyə də ikinci dərəcəli üzv deyirlər? Yəni, tamamlıq, təyin, zərfliyin nəyi mübtəda xəbərdən əslikdir ki, mübtəda xəbərə baş üzv deyirlər, amma tamamlıq, təyin, zərfliyə baş üzv demirlər, ikinci dərəcəli üzv deyirlər. Baxın, mübtəda ilə xəbərə ona görə baş üzv deyirlər ki, bütün cümlələr, Azərbaycan dilində bütün cümlələr məhz mübtəda və xəbər əsasında qurulur. Ona görə, məsələn, təkcə mübtədadan ibarət olan cümlə var. Adlıq cümlələr hamısı təkcə mübtədadan ibarətdir. Təkcə xəbərdən ibarət olan cümlələr də var. Həm mübtəda, həm də xəbərdən ibarət olan cümlə də var. Məsələn, təkcə mübtədadan ibarət olan cümləni deyirəm. Bakı şəhəri. Adlıq cümlə təkcə mübtədadan ibarət olan cümlədir. İndi təkcə xəbərdən ibarət olan cümlə dedim. Məsələn, gəldi. Eyni zamanda həm mübtədadan, həm də xəbərdən ibarət olan cümlə deyim. Məsələn, mən evə gəldim. Bu cümlədə həm xəbər var, həm də ki, mən, mübtəda var. Deməli, bütün cümlələr, Azərbaycan dilindəki bütün cümlələr mübtəda və xəbər əsasında qurulduğu üçün, yəni mübtəda və xəbərin iştirakı ilə qurulduğu üçün bütün cümlələr, ona görə mübtəda xəbərə baş üzv deyirlər. Məsələn, təkcə mübtəda və təkcə xəbərdən ibarət, yaxud da mübtəda və xəbərdən ibarət istənilən qədər cümlə var. Amma təkcə tamamlıqdan ibarət cümlə yoxdur. Təkcə təyindən, təkcə zərflikdən ibarət cümlə yoxdur. Yəni, tamamlıq, təyin, zərflik cümlələri qurmur heç vaxt. Cümlələri quran mübtəda xəbərdir. Mübtəda xəbər cümləni qurduğuna görə ona baş üzv deyirik. Tamamlıq, təyin, zərflik cümləni qurmadığı üçün biz ona baş üzv demirik. İkinci dərəcəli üzv deyirik. Niyə görə ikinci dərəcəli üzv deyirik, baş üzv demirik? Çünki tamamlıq, təyin, zərflik cümləni qurmadığına görə ona baş üzv demirik.
O sadəcə olaraq cümlənin genişlənməyinə xidmət edir. Tamamlıq təyin zərfliklər cümlənin genişlənməyinə xidmət etdiyinə görə biz onlara ikinci dərəcəli üzvlər deyirik. Daha tamamlıq təyin zərflikdən cümlə qurmaq olmur. Məsələn, mən gəldim xəbərdir. Kim gəldi? Mən, mübtada. Haraya gəldim? Evə gəldim. Zərflik. Baxın, bu evə sözü ilə mən gəldim cümləsini genişləndirmişəm. Da biraz da əhatəli demişəm də. Yəni, mənim gəldiyim yer artıq məlum olur ki, hara gəlmişəm, evə gəlmişəm. Tamamlıq təyin zərfliyi ona görə ikinci dərəcəli üzvlər deyirlər. İndi keçən kitab üzərində bəzi məlumatlara, sonra artıq mübtədənin xəbərlə bağlı məlumat verəcəm. Bir-biri ilə həm məna, həm də qrammatik cəhətdən bağlı olan, müəyyən bir sintaktik suala cavab verən, müstəqil məna ifadə edən söz birləşməsi cümlə üzvləri deyilir. İndi izah edeyim. Cümlə üzvləri iki qrupa ayrılır. Baş üzvlər, ikinci dərəcəli üzvlər. Cümlə üzvləri ona görə baş və ikinci dərəcəli üzvlərə ayrılır ki, onların hamısı cümlə üçün eyni yaradıcılıq xüsusiyyətinə malik deyil. İndi izah edeyim də, baş üzvlərə ona görə baş üzv deyir ki, məhz cümlə, mübtəda xəbər ona görə baş üzv deyir ki, məhz cümlə mübtəda xəbər əsasında qurulur ona görə. Yəni mübtəda xəbərsiz hər hansı bir cümlə ola bilməz. Bütün cümlələrin tərkibində həm mübtəda ola bilər, həm də xəbər ola bilər. İkisi də ola bilər eyni zamanda. Ona görə mübtəda xəbərə baş üzv deyirik. Amma ikinci dərəcəli üzvlər isə ikinci dərəcəli üzv olan tamamlıq təyin zərfliklə biz cümlə qura bilmərik. Tamamlıq təyin zərflik sadəcə o cümləni genişləndirir. İndi baş üzvlər cümlənin qrammatik əsasını təşkil edir. İkinci dərəcəli üzvlər isə baş üzvləri müxtəlif cəhətdən izah edir, aydınlaşdırır, tamamlayır. Bu hissəyə qədər bütün izah elədiyim hissədir. Cümlənin tərkibində işlənən hər söz cümlə üzvü olmur. Bayaq izah elədim. Məsələn, nümunədə dedik. Dedik ki, sözün düzü o bizə gəlməyib. Deməli, bu cümlədir. Bu cümlədə məna ifadə edir də, sözün düzü o bizə gəlməyib. Deməli, bu cümlədəki sözlər arasında məna cəhətdən əlaqələnmə var. Sözün düzü o bizə gəlməyib. Yəni, deyəndə söhbətin nədən getdiyini biliriksə, deməli, sözlər arasında məna cəhətdən əlaqələnmə var. Eyni zamanda, o gəlməyib, onunla gəlməyib arasında uzlaşma əlaqəsi, bizə gəlməyib, bizə ilə də gəlməyib arasında idarə əlaqəsi var. Deməli, bu sözlər arasında həm məna cəhətdən əlaqələnmə var, həm də idarə cəhətdən əlaqələnmə var. Gəlməyib, nə etməyib, həm də suala cavab verir deyə, kimə, daha doğrusu haraya, bizə zərflik, kim gəlməyib? O, mübtəda. Həm də müəyyən sintaktik suala cavab verir. Demək, o bizə gəlməyib arasında həm məna, həm qrammatik cəhətdən əlaqələnmə var, həm də müəyyən suala cavab verir deyə, bu cümlə üzvüdür. Amma sözün düzü, digər cümlə üzvləri ilə, yəni o bizə gəlməyib üzvləri ilə məna cəhətdən əlaqələnsə də, qrammatik cəhətdən əlaqələnə bilmədiyinə görə, uzlaşma, idarə, yanaşma əlaqəsində ola bilmədiyinə görə, sözün düzü digər cümlə üzvləri ilə, yəni digər sözdən də əlaqələnə bilmədiyinə görə sözün düzü cümlə üzvü hesab olunmur. Çünki, yenə dedim, məna cəhətdən əlaqələnmə var. Amma qrammatik cəhətdən əlaqələnmə olmadığına görə sözün düzü deməli, birləşməsi o bizə gəlməyib hissəsi ilə qrammatik cəhətdən əlaqələnmədiyinə görə cümlə üzvü hesab olunmayacaq sözün düzü. Sözün düzünün cümlə üzvü olması üçün həm qrammatik cəhətdən əlaqələnmə olmalıdır, həm məna cəhətdən, həm də suala cavab verməlidir. Sonra, eyni zamanda cümlənin tərkibində işlənən hər söz cümlə üzvü olmur. Bayaq indi izah edeyim. Hər hansı söz cümlə üzvü ola bilmək üçün ilk növbədə müstəqil leksik mənaya malik olmalı, müstəqil leksik mənası olmalıdır. Cümlədəki başqa üzvlərlə sintaktik əlaqəyə girməlidir. Sintaktik əlaqə dediyimiz uzlaşma, idarə və yanaşma əlaqəsidir. Fuad, sən məktəbə gedirsən cümləsində nə edirsən? Baxın, Fuad, sən məktəbə gedirsən, bu cümlədə məna cəhətdən əlaqələnmə var. Çünki bu məna cəhətdən əlaqələnmə olmasa, biz bu cümləni başa düşmərik. Bu cümlədəki hər bir söz, istəyir Fuad, istəyirsən, istəyir məktəbə, istəyir gedirsən, sözlərin hər biri arasında məna cəhətdən əlaqələnmə var. Məna cəhətdən yenə deyirəm, əlaqələnmə olmasa biz cümləni başa düşmərik. Amma sən məktəbə gedirsən xəbər, kim gedir? Sən, mübtəda. Mübtədanın xəbər arasında uzlaşma əlaqəsi var. Məktəbə gedirsən, məktəbə ilə gedirsən arasında da idarə əlaqəsi var.
Sən məktəbə gedirsən, deməli sən məktəbə və gedirsən. Sözlər arasında qrammatik cəhətdən də əlaqələnmə var. Yəni uzlaşma ilə yanaşmadan söhbət gedir. Amma Fuad sözünün digər sən məktəbə gedirsən sözləri ilə qrammatik cəhətdən əlaqələnməsi olmadığına görə Fuad sözü cümlə üzvü hesab olunmayacaq. Cümləsindən çünki Fuad xitabı digər sözlərlə məna cəhətdən bağlı olsa da deyir. Qrammatik cəhətdən bağlı deyil. Yəni uzlaşma ilə yanaşma əlaqəsində deyil deyə Fuad sözü artıq cümlə üzvü hesab olunmayacaq. Sonra bəzən deyir müstəqil leksik və qrammatik mənaya malik olan sözlər də müstəqil cümlə üzvü ola bilmir. Müstəqil leksik qrammatik mənaya malik olan sözlər də müstəqil cümlə üzvü ola bilmir. Bu o zaman baş verir ki, həmin söz birləşməsinin tərkibləşməsi. Nə demək istəyir? Baxın. Yəni sözün müstəqil bir cümlə üzvü olması üçün, o demək deyil ki, elə onun müstəqil leksik mənası var, deməli müstəqil cümlə üzvüdür. Əgər o söz birləşməsinin içərisində gəlsə, o müstəqil cümlə üzvü deyil. Məsələn, deyirəm ki, sənin evin gözəldir. Baxın, sənin evin gözəldir. Bizə bir dənə belə bir cümlə verir və sualda da deyir ki, isim, məsələn belə deyir, cümlədəki isim müstəqil cümlə üzvüdür. İndi baxaq. Sənin evin gözəldir. Necədir? Gözəldir xəbər. Nə? Sənin evin mübtada. Bu cümlədə işlənən isim evdir. Niyə? Çünki sən əvəzlikdir, gözəl sifətdir, ev isə isimdir. İndi buradakı ev isimdir. Və nə gözəldir sənin evin? Mübtadadır həm də. Amma müstəqil cümlə üzvü deyil. Çünki bu müstəqil cümlə üzvü olsaydı təkcə ev sözü müstəqil cümlə üzvü olardı. Burada sənin evin üçüncü növ təyini söz birləşməsidir. Burada söz birləşməsi cümlə üzvüdür. Və bu söz birləşməsinin içərisində ev ismi işlənib. Yəni söz birləşməsinin içərisində ev ismi işlənibsə o demək deyil ki, ev ismi müstəqil şəkildə cümlə üzvüdür. Burada desələr, yəni mübtadamız nə ilə ifadə olunub? Biz desək ki, isimlə ifadə olunub, yanlış olacaq. Çünki burada mübtadamız sənin evindir. Təkcə evin sözü deyil, sənin evin. Sənin evində üçüncü növ təyin söz birləşməsi olduğuna görə deyəcək ki, mübtadamız üçüncü növlə ifadə olunur. Yəni burada isim müstəqil cümlə üzvü kimi çıxış etməyib. Nə olsun, belə deyim, ev sözünün müstəqil leksik mənası var. Nə olsun ki? Şərt, yəni sözün müstəqil leksik mənası olması onun müstəqil cümlə üzvü olması anlamına gəlmir. Əgər müstəqil leksik mənası olan söz birləşməsinin içərisində işlənsə, o müstəqil cümlə üzvü ola bilməz. Baxın, burada ev sözünün müstəqil leksik mənası var, amma söz birləşməsinin içərisində işləndiyinə görə sənin evin müstəqil cümlə üzvü kimi çıxış etməyib ona görə. Bu formada. Sonra deməli müəllimlər, biz baş üzvündən və ikinci dərəcəli üzvülə bağlı hələ məlumatlara keçməmişdən əvvəl əlavə bir şey deyim ki, cümlə üzvlərindən bağlı belə bir şey deyim ki, sual əvəzlikləri heç bir suala cavab vermədən bütün cümlə üzvü vəzifəsində çıxış edə bilər. Nə deməkdir bu? Yəni, sual əvəzliklərimiz hansılardır? Bütün əsas nitqçilərin suallarıdır. Sual əvəzlikləri daha özləri ilə sual olduğuna görə onlar heç bir suala cavab vermədən bütün cümlə üzvləri ola bilərlər.
Məsələn, deyirəm ki, kim gəldi? Burada sual əvəzliyimiz kimdir? Kim sual əvəzliyi heç bir suala cavab verməyə belə deyim, mübtəda vəzifəsinə çıxış edib. Yəni burada kim sual əvəzliyidir və kim sual əvəzliyi cümlə özü kimi mübtədanın sualı olduğuna görə burada sual əvəzliyimiz cümlədə mübtəda olub. Da kimin özü suala cavab vermir. Da kim özü sualdır da, o necə suala cavab versin? Heç bir suala cavab vermədən cümlədə mübtəda olub burada. Yaxud da deyirəm ki, o nə etdi? Burada o nə etdi? Burada da sual əvəzliyimiz heç bir suala cavab vermədən cümlədə xəbər olub. Yaxud da kimi çağırdı? Kimi çağırdı? Burada sual əvəzliyimiz heç bir suala cavab vermədən cümlədə tamamlıq olub. Çünki tamamlığın sualıdır. Sonra necə insandır? Burada sual əvəzliyimiz heç bir suala cavab vermədən cümlədə təyin olub. Sonra nə vaxt? Nə vaxt gəldi? Burada sual əvəzliyimiz heç bir suala cavab vermədən cümlədə zərflik olub. Yəni, sual əvəzliklərimiz heç bir suala cavab vermədən bütün cümlə üzvləri vəzifəsinə çıxış edə bilər. Sonra digər məlumat da deyim cümlə üzvləri ilə bağlı quruluşca növləndik, sonra cümlə üzvlərinə keçək. Deməli, predikativ sözlər var. Predikativ sözlər. Predikativ söz. Predikativ sözlər hansılardır? Var, yox, lazım, gərək, mümkün, bəs. Bunlar bizim predikativ sözlərdir. Predikativ söz nədir? Yəni, suala cavab verməyən sözlər. Bu sözlər, yəni var, yox, lazım, gərək, mümkün, bəs. Bu sözlər suala cavab vermədən, bu sözlər suala cavab vermədən cümlənin ismi xəbəri olurlar. İsmi xəbəri olurlar. Məsələn, bizdə kitab var. Bu cümlədə var. Heç bir suala cavab vermədən cümlənin ismi xəbəri olur. Yaxud da o bugün dərsdə yoxdur. Yoxdur sözü heç bir suala cavab vermədən cümlənin nə oldu? İsmi xəbəri. Qısa konkret. Bu sözlərin hər biri heç bir suala cavab vermədən cümlənin ismi xəbəri olur. İsmi xəbəri. Bəs sözü kifayətdir mənasında olsa, kifayətdir mənasında işləndikdə ismi xəbər olur. Məsələn, deyirəm, daha bəsdir. Yəni, kifayətdir. O mənada işlənsə, cümlənin ismi xəbəri olacaq. Sonra, bundan əlavə, məsələn, desəm ki, o kitab bizə lazımdır. Bir də deyirəm, o kitab lazımlıdır. Burada incə bir məqam var. Bu hissəni silim, rahatlıqda incəliyim. Burada incə bir məqam var. O da nədir? Məsələn, o kitab bizə lazımdır. Lazımdır heç bir suala cavab vermədən ismi xəbərdir artıq. İsmi xəbərdir. Bir də deyirəm, o kitab lazımlıdır. Artıq burada lazım sözünə l-li lekçə şəkildə artırmaqla mən bunu predikativ sözlülükdən çıxartdım, belə deyim. Yəni, lazım, bu sözlər var, yox, lazım, gərək, mümkün, bəs. Bu sözlərə mən götürüb lekçə şəkildə artırsam,
artıq o sözlər predikativ söz sayılmayacaq. Yəni o sözlər artıq suala cavab verəcək. Baxın, o kitab bizə lazımlıdır. Necədir? Bu artıq burada lazımlıdır. Suala cavab verdi. Deməli, lazım sözünə l-li leksik şəkilsi artırılması hesabına artıq o söz suala cavab verdi. Yəni artıq o söz lazımlıdır sözü predikativ söz hesab olunmaz elə olduqda. Leksik şəkilsi artıranda, yenə dedirəm, var, yox, lazım, gərək, mümkün, bəs sözlərinə leksik şəkilsi artırdıqda artıq həmin sözlər predikativ söz hesab olunmayacaq və suala cavab verən söz olacaq. Yaxud da deyirəm, bu çox gərəkdir. Bir də deyirəm, bu çox gərəklidir. Gərəkdir ismi xəbərdir. Suala cavab vermədim, predikativ sözdür, ismi xəbərdir. Amma gərəklidir də artıq bu predikativ söz olmadı və suala cavab verəcək. Gərəklidir, necədir? Suala cavab verir. Bu predikativ söz olmayacaq artıq. Yəni, var, yox, lazım, gərək, mümkün, bəs sözlərlə mən leksik şəkilsi artırmaqdan onu o həmin sözlər artıq leksik şəkilsi artırılanda həmin sözlər, yəni var, yox, lazım, gərək, mümkün, bəs sözlərinə leksik şəkilsi artırılanda həmin sözlər suala cavab verəcək və artıq həmin sözlər predikativ söz olmayacaq leksik şəkilsi artırdıqda. Sonra gəldik cümlə üzvlərinin quruluşca növləri. Deməli, dedik ki, cümlə üzvləri 5 dənədir. Hansılar idi? Mübtəda, xəbər, tamamlıq, təyin, zərflik. Bunlar bizim cümlə üzvlərimizdir. Və bu cümlə üzvləri quruluşca 2 cür olur. Sadə, bir də mürəkkəb. Sadə cümlə üzvlərimiz nitq hissələri ilə, yəni sözlərlə ifadə olunur. Nitq hissələrlə, yəni sözlərlə ifadə olunur. Mürəkkəb cümlə üzvlərimiz isə söz birləşmələri ilə ifadə olunur. Məsələn, deyirəm ki, Əli ağıllı şagirddir. O dərslərini yaxşı oxuyur. Əli ağıllı şagirddir. O dərslərini yaxşı oxuyur. Oxuyur nedir? Oxuyur. Xəbər. Kim oxuyur? O. Mübtəda. Nəyi oxuyur? Dərslərini. Tamamlıq. Necə, nə tərzdə oxuyur? Yaxşı. Zərflik. Kimdir? Şagirddir. Xəbər. Kim şagirddir? Əli mübtəda. Necə şagirddir? Ağıllı şagirddir. Təyin. İndi baxırıq, görürük ki, müəllimlər. Buradakı cümlə üzvlərimizin hər biri nə ilə ifadə olunub? Sözlə ifadə olunub. Düzdür? Əli mübtədası, yəni sözlə ifadə olunub. Mübtədamız Əli. Əli sözü də düzdür, sözlə ifadə olunub. Ağıllıdır, ağıllı. Təyinimiz də sözlə ifadə olunub. Şagirddir, xəbərimiz də sözlə ifadə olunub. O mübtədamız da sözlə ifadə olunub. Dərslərini tamamlığı da sözlə ifadə olunub. Yaxşı, zərfliyi də sözlə ifadə olunub. Oxuyur, xəbərdə sözlə ifadə olunur. Yəni cümlə üzvlərimiz burada sözlə ifadə olunduğuna görə bu cümlə üzvlərimizin hər biri sadədir. Baxın, məsələn, Əli təkcə kökdən ibarət olduğuna görə sadə isimdir. Ağıllı düzəltmə sifətdir. Şagirddir, sadə isimdir. O sadə əvəzlikdir. Dərsləri sadə isimdir. Yaxşı, sadə zərfdir. Oxuyur, sadə feildir. Yəni, bunların hamısı fərq yoxdur. Quruluşca nitq hissəsi kimi, quruluşca sadə düzəltmə mürəkkəb ola bilər. Amma nitq hissəsi kimi istəyir sadə
sözlər olsun, istəyir düzəltmə sözlər olsun, istəyir mürəkkəb sözlər olsun. Sözdür də, fərqi nədir? Baxın, sadə söz dedim. Düzəltmə söz, mürəkkəb söz. Bunlar hər üçü, istəyir sadə, istəyir düzəltmə, istəyir mürəkkəb sözlər cümlənin sadə üzvləridir. Çünki üçü də, sadə düzəltmə, mürəkkəb sözlərin üçü də nitq hissəsidir. Bizdə də demişik ki, cümlə üzvlərimiz nitq hissəsinə ifadə olunanda həmin cümlə üzvlərimiz sadə hesab olunur. Məsələn, Əli təkcə kökdən ibarət olan sadə isimdir. Həm də sadə mübtədadır. Ağıllı kök və leksi şəkilçisindən ibarət olan düzəltmə sifətdir, amma yenə də sadə təyindir. Onu demək istəyirəm. Yəni, istəyir sadə söz, istəyir düzəltmə söz, istəyir mürəkkəb söz, üçü də nitq hissəsi olduğuna görə, yəni sözlər olduğuna görə cümlənin sadə üzvləri olurlar. Bəs mürəkkəb cümlə üzvləri hansılardır? Mürəkkəb cümlə üzvləri isə söz birləşmələri ilə ifadə olunur. Məsələn, deyirəm ki, onun qələmi məndə qalıb. Məndə qalıb. Nə edib? Qalıb xəbər, sadə xəbərdir, çünki sözlə ifadə olunur. Kimdə? Məndə tamamlıq, sözlə ifadə olunduğuna görə bu da sadə cümlə üzvüdür. Nə? Onun qələmi mübtəda. Mübtədamız isə söz birləşməsinin ifadə olunduğuna görə mürəkkəb mübtədadır. Qısa konkret, cümlə üzvlərimiz söz birləşməsinin ifadə olunsa, mürəkkəb cümlə üzvləri hesab olunacaqlar. Amma söz birləşməsi dedikdə müəllimlər sərbəst söz birləşmələri nəzərdə tutulurlar. Yəni ismi birləşmə və feili birləşmə nəzərdə tutulur. Yəni söz birləşmələri dedikdə bunlar nəzərdə tutulur. Çünki yəni mübtədamız, daha doğrusu cümlə üzvlərimiz söz birləşmələri ilə, yəni ismi birləşmə və feili birləşmə ilə ifadə olunsa, artıq bizim cümlə üzvlərimiz nə olacaq? Mürəkkəb. Baxın, onun qələmi məndə qalıb. Nə? Onun qələmi. Burada mübtədamız onun qələmi ismi birləşmə ilə ifadə olunduğuna görə mübtədamız mürəkkəb cümlə üzvüdür. Yəni onun qələmi mürəkkəb cümlə üzvüdür. Yəni mürəkkəb mübtədadır. İndi nə demək istəyirəm? Yəni amma məsələn söz birləşməsi də var, sabit söz birləşmələri, frazoloji birləşmələr. Onlar cümlənin mürəkkəb üzvü deyil. Onlar cümlənin sadə üzvüdür. Məsələn deyirəm dərsə qulaq as. Dərsə qulaq asdı. Nə etdi? Qulaq asdı xəbər. İndi sual verək, bu xəbərimiz sadə xəbərdir, yoxsa mürəkkəb xəbərdir? Sən də deyirsən, məsələn, qulaq asdı, hə, söz birləşməsidir də. Deməli, mürəkkəbdir, xeyr ancaq. Əgər bizim cümlə üzvlərimiz frazoloji birləşmələrlə ifadə olunsa, deməli, həmin cümlə üzvü sadə cümlə üzvüdür. Qulaq asdı, frazoloji birləşmə olduğuna görə, qulaq asdı cümlənin sadə xəbəridir artıq burada. Fərqi yoxdur, bütün cümlə üzvlərimiz, mübtəda xəbər tamamlıq təni zərfliyimiz əgər frazoloji birləşmə ilə ifadə olunsa, bilin ki, onlar sadə mübtəda xəbər tamamlıq təni zərflik olacaqlar. İndi bu günləri bizim həm də izah eləyəcəyimiz növbəti mövzu nədir? Mübtəda ilə bağlı bir məlumatıdır. Mübtəda. Tərifi belədir ki, cümlədə haqqında danışılan şəxsi və ya əşyanı bildirir. Əşyanı bildirir. Eyni zamanda kim, nə, hara suallarından hər hansı birinə cavab verir. Məsələn, deyirəm ki, məni onun katibi çağırdı. Cümlədə haqqında danışılan şəxs əşya nədir burada? Təbii ki, onun katibi. Məni onun katibi çağırdı. Burada xüsusilə vurğu olunan onun katibidir. Yəni cümlədə haqqında danışılan burada onun katibidir. Və burada onun katibi
Kim sualına cavab verdi? Nə etdi? Çağırdı xəbər. Kim çağırdı? Onun katibi mübtəda. Baxın, cümlədə haqqında danışılan onun katibidir və kim sualına cavab verir. Deməli, onun katibi nə oldu? Cümlədə kimi mübtəda oldu. Və mübtədamız da söz birləşməsinin ifadə olunduğuna görə mürəkkəb mübtədadır. Yaxud da Əli dərsini yaxşı öyrənmişdi. Öyrənmişdi. Nə etmişdi? Öyrənmişdi. Xəbər kim? Əli mübtəda. Cümlədə haqqında danışılan burada kimdir? Təbii ki, cümlədə haqqında danışılan Əlidir və haqqında danışılan da kim sualına cavab verib, deməli qurtardı. Əli burada mübtədadır. Və mübtədamız sözlə ifadə olunduğuna görə də sadədir. Yaxud da Bakı öz gözəlliyi ilə hamını heyran etdi. Nə etdi? Heyran etdi. Hara? Bakı. Mübtəda. Cümlədə haqqında danışılan Bakıdır. Hara sualına cavab verib və yalnız sözlə ifadə olunduğuna görə təbii ki, sadə mübtədadır. Deməli, mübtədamız cümlədə haqqında danışılan şəxsi yaxud da əşyanı bildirir. Şəxsi və ya əşyanı bildirir. Kim, nə, hara suallarından hər hansı birinə cavab verir. Mübtədamız sözlə ifadə olunanda sadə olur. Sadə mübtəda, məsələn, Əli burada sadə mübtədadır. Bakı sadə mübtədadır, çünki sözlə ifadə olunublar. Söz birləşmələrinə ifadə olunanda, yəni sərbəst söz birləşməsinə ifadə olunanda mürəkkəb mübtəda olur. Məsələn, belə bir sual verər. Deyər ki, qulaq asmaq hər zaman vacib məqamdır. Nədir? Məqamdır, xəbər. Nə məqamdır? Hər zaman vacib məqamdır. Qulaq asmaq. Qulaq asmaq nə sualına cavab verdi? Mübtədadır. İndi burada mübtədamız qulaq asmaqdır. Düzdür? Cümlədə çünki haqqında danışılan nədir burada? Nəyin haqqında danışıq burada? Qulaq asmağın haqqında danışıq. Cümlədə haqqında danışılan qulaq asmaqdır və qulaq asmaq nə sualına cavab verib? Deməli, mübtədadır. İndi mübtədamız sadədir yoxsa mürəkkəb? Baxıram görürəm mübtədamız frazoloji birləşmə ilə ifadə olunubsa, deməli sadə mübtədadır. Çünki frazoloji birləşmələr cümlənin sadə cümlə üzvü olurlar. Sonra digərini deyim. Mübtədamız nələrlə ifadə olunur? Demək olar, bütün cümlə üzvləri, bütün mübtədalar, bütün əsas nitqçələrlə ifadə olunur. Mübtəda ismlə ifadə olunur, sifətlə ifadə olunur, say ilə ifadə olunur, əvəzliklə ifadə olunur, zərflə ifadə olunur, sonra məsdərlə ifadə olunur, feili sifətlə ifadə olunur, sonra eyni zamanda birinci növlə ifadə olunur, ikinci növlə ifadə olunur, üçüncü növlə ifadə olunur, məsdər tərkibi ilə ifadə olunur, feili sifət tərkibi ilə ifadə olunur, mürəkkəb adla ifadə olunur. İndi hər birinə aid nümunədir. Məsələn, isimlə ifadə olunsun. Kitab Bizə də gözür istəyirəm, nəsə oldu bunu? Deyirəm, kitab bilik mənbəyidir. Mənbəyidir. Cümlədə haqqında danışılan nəyin haqqında danışırıq? Kitab haqqında danışırıq. Kitab da nə sualına cavab verib? Deməli, mübtədadır. Mübtədamız hansı nitq hissəsində ifadə olunub? Kitab nitq hissəsi kimi isimdir. Deməli, mübtədamız isimlə ifadə olunub. Sonra gözəllər çıxıbdı seyranə gəlsin. Nə edibdir? Çıxıbdır, xəbər. Kim çıxıb? Gözəllər, mübtəda. Cümlədə haqqında danışılan gözəllərdir. Gözəllər kim sualına cavab verdi? Ona görə mübtədadır. Yaxşı, mübtədamız nə ilə ifadə olunub? Gözəl sifəti ilə ifadə olunub. Say ilə ifadə olunsun. Birincilər qalibdir.
Mübtədamız cümlədə haqqında danışılan birincilərdir. Birincilər kim sualına cavab verib? Mübtədadır birincilər. Və cümlədə haqqında danışılan birincilərdir. Kim sualına cavab verib? Nə ilə ifadə olunub? Say ilə ifadə olunub. Əvəzliklə ifadə olunsun mübtədamız. Mən gedirəm. Cümlədə haqqında danışılan mənəm. Mən kim sualına cavab verib? Nitq səs kimlədir? Əvəzlik. Mübtədamız əvəzliklə ifadə olunub. Zərflə ifadə olunsun mübtədamız. Zərflə ifadə olunsun. Yuxarılar, yuxarılar məsələni həll etdi. Kim? Yuxarılar. Cümlədə haqqında danışılan yuxarılardır. Kim sualına cavab verib? Deməli mübtədadır. Mübtədamız nə ilə ifadə olunub? Yuxarı zərfi ilə. Məsdər nə ifadə olunsun mübtədamız? Oxumaq hər zaman gözəldir. Necədir? Gözəldir. Xəbər. Nə oxumaq? Cümlədə haqqında danışılan oxumaqdır. Nə sualına cavab verib? Mübtədadır. Mübtədamız nə ilə ifadə olunub? Oxumaq. Maqmaq burada məsələ şəkilcidir. Məsələ nə ifadə olunub? Yaxud da oxuyanlar hər zaman qalibdir. Kim qalibdir? Cümlədə haqqında danışılan oxuyanlar. Oxuyanlar kim sualına cavab verib? Mübtədadır. Nə ilə ifadə olunub? Ona, fe'li sifətdə. Mübtədamız birinci növlə ifadə olunsun. Mübtədamız birinci növlə ifadə olunsun. Məsələn deyirəm, yeni il gəldi. Yeni il birinci növdür. Nə etdi? Gəldi. Xəbər. Nə gəldi? Yeni il. Mübtəda. Yeni il nə sualına cavab verdi? Deməli mübtədadır. Nə ilə ifadə olunub? Birinci növdə. Və cümlənin mürəkkəb mübtədasıdır. Sonra ikinci növlə ifadə olunsun. Məktəb direktoru gəldi. Kim gəldi? Məktəb direktoru. Burada da mübtədamız ikinci növlə ifadə olundu. Sonra üçüncü növlə ifadə olunsun. Məktəbin direktoru gəldi. Kim? Məktəbin direktoru. Üçüncü növlə ifadə olundu. Eyni zamanda məsdər tərkibi ilə ifadə olunsun. Məsələn deyirəm, dərs oxumaq onu çox ucaltdı. Nə etdi? Ucaltdı xəbər. Nə onu çox ucaltdı? Dərs oxumaq mübtəda. Baxın burada dərs oxumaq nə sualına cavab verib və məsdər tərkibidir. Çünki maqmaq şəkilçi qəbul edən oxumaq sözü özündən əvvəlki dərs sözünü özünə tabe edərək bütövlükdə bir dənə nə sualına cavab verərək tərkib yaratdı. Bu tərkib məsdər tərkibidir. Və dərs oxumaq nə sualına cavab verdiyinə görə cümlə üçün mübtədadır. Çünki mübtədanın sualı nə sualdır? Kimdən hara sualdır? Dərs oxumaq da nə sualına cavab verdiyinə görə mübtədadır və mübtədamız burada nə ilə ifadə olunub? Söz birləşməsinə ifadə olunduğuna görə mürəkkəb mübtədadır. Mübtədamız məsdər tərkibi ilə ifadə olunub. Fikir verin. Yaxud da deyirəm, dərs oxuyanlar qalibdir. Kim? Dərs oxuyanlar. Mübtəda. Kim sualına cavab verdi? Və burada mübtədamız nə ilə ifadə olundu? Oxuyanlar. Fe'li sifət tərkibi ilə ifadə olundu. Fe'li sifət tərkibi ilə ifadə olundu. Kim sualına cavab verdi? Və yenə də deyirəm, mübtədamız burada fe'li sifət tərkibi ilə ifadə olundu. Kim sualına cavab verdi? Və cümlənin mürəkkəb mübtədasıdır. Eyni zamanda sonuncusu mübtədanın ifadə vasitəsindən mürəkkəb adları deyim ki, məsələn deyirəm, Xəzər dənizi ən böyük göldür. Nədir? Göldür xəbər. Nə ən böyük göldür? Xəzər dənizi. Bu arada Xəzər dənizi mürəkkəb addır və mürəkkəb ad olan Xəzər dənizi nə sualına cavab verərək cümlədə mübtəda olub və cümlənin mürəkkəb mübtədasıdır. Qısa konkret desək, mübtədamız isim, sifət, say, əvəzlik, zərf, məsdər və fe'li sifətlə ifadə olunsa, yəni nitq hissələrlə ifadə olunsa, sadə mübtəda olur.
Birinci, ikinci, üçüncü növ təyinli söz birləşmələri. Məzdər tərkibi, fe'li sifət tərkibi və mürəkkəb adla ifadə olunsa, o da mürəkkəb mübtada hesab olunacaq. Bu formada, yəni cümlə üzvlərindən mübtada ilə bağlı olan məlumatımız bundan ibarətdir.